Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Gol TV kanalında Uşaq Ligası həyəcanı davam edir. U17 Ligasının 15-ci turunda Keşlə Tovuz Turan görüşünü sizlərə təqdim edirik. Əvvəlcə görüşü idarə edən hakimlər briqadası haqqında məlumat verim, daha sonra komandaların start heyətinə keçərik. Görüşdə əsas söz sahibi İslam Məmmədov olacaq, onun köməkçiləri Cahangir Yusifzadə və Nurlan Əhmədzadədir. Beləliklə, İslam Məmmədovun start fiti səslənir, hər iki komandaya uğurlar arzu edirik. Ümid edir ki, bizi maraqlı və bol qollu qarşılaşma gözləyir. Komandaların start heyətlə tanış olaq, əvvəlcə qonaq Tovuz Turandan başlayaq. Qapıda 1 Elvin Babayev, komandanın kapitanı 4 Əli Quliyev, 5 Şahin Şirinov, 6 Talih Həsənov, 7 Fərid Cəfərov, 8 Eşqin Əhmədov, 9 Sadiq Şəfiyev, 10 İsmail İsmailov, 11 İzzət Əliyev, 16 İsmail Əmrahov, 71 Sənan Əskərov. Baş məşqçi Rasim Əliyevdir, amma Rasim müəllimin səhətində problem var idi, ona görə Bakıya gələ bilmədi. Ona köməkçisi Seymur Tağıyev əvəz edir. Meydan sahibi Keşlənin heyəti belədir. Qapıda 90 Raul Əhmədzadə, 2 Nihat Məmmədov, 5 Rüfət Zülfüqarlı, 7 Rüstəm Əlizadə, 9 Cavanşir Mehdili, 10 Edgar Adilxanov komandanın kapitanı, 12 İftixar İbrahimov, 13 Səməd Zallı, 18 Ömər Bayramlı, 19 Ravid İbadullayev, 20 Elmir Cəfərov. Baş məşqçi Xəyal Mustafayevdir. Asqarayada küləkçili hava var, ümid edək ki, futbolçulara heç bir əngəl törətməyəcək. Komandaların ehtiyat oyuncular skamyası ilə sizi tanış edim. Qonaqlar Tovuzdan başlayaq. 18 Akif Abbasov, 21 Elnar İsmailov, 3 Murad Məhrəmzadə, 17 Cavid Qasımov, 4 Elmir Qasımov, 19 Rüfət Rəhimzadə. Keşlədə isə belədir, 8 Etibar Rüstəmzadə, 11 Nicat Abdullayev, 6 Kənan Səfiyev, 15 Ayxan Mustafazadə, 16 Raci Dünyamaliyev, 3 Əhmədov. Hələ ki Keşlə topa nəzarət edir, Rüstəm geriyə qapçısı Raul oynayır. Raul bildiyiniz kimi 90 nömrəli forma ilə meydanda iştirak edir. Səhv etməmsə Rüfət istiqamət ötürmə, hal-hazırda Keşlə müdafiədən çıxmağa bir qədər çətinlik çəkir. İrəliyə doğru ötürmə, Ravil İbadullayev istiqamətən Raul topu attı qarşıda, qapçı ilə çıxdı qapıya, zərb indirilir, zərbə top qapının yanından keçir. Hesab açıla bilərdi, görüşdə ölkən qol vurula bilərdi, amma Ravildə bir qədər dəqiqlik çatmadı. Qapıdan zərbə ilə qapçı. Görək Tovuzun buna cavabı necə olacaq? İndi sağ cinahdan sürətli keçid Fərid Cəfərov istiqamətinə. Fərid hansı qərar verəcək? Qapıya zərbə, qeyri dəqiq alınır. Turan künc zərbəsi ilə top oyuna daxil edəcək Fərid istiqamətinə. Fərid rəqibini gözəl alatda hansı qərar verəcək? Ravil topu uzaqlaşdırır, keçilərin hücumunun döyülməsinə imkan. Bu komandalar arasında keçirilən ilk görüş Tovuzda baş tutmuşdu. Turan 3-0 hesabı ilə qələbə qazanmışdı. Bu haqda bir qədər sonra indi Turan sürətli əks hücuma çıxır. İzzət Əliyev istiqamətində, İzzət topa çata biləcəkmi? Bəli, topa çatır, amma cərmə meydançasının çölündə topu saxladı. Keşləri 2 futbolçu var. Keşlə müdafiəçiləri Tovuzu məcbur etdilər ki, bir qədər uzaqlaşdırmağa çalışırlar, amma buna baxmayaraq Tovuzun hücumu davam edir. Sənan, amma keşləri futbolçular topu Tovuzdan atdılar. Sürətli əks hücuma çıxmaq olar. Ömər istiqamətində, Ömər topa çata biləcəkmi? Yox, topa Kürək sürətini bir qədər artır. Cavanşir topu dərhal oyuna daxil et. Nihat istiqamətində, Nihat içəri baxdı, içəriyə də oturma başla. Zərbə qapçı. Qapçı, top qapçıya qədər gəlib çatdı. Zərbə qədər də qüvvətli alınmamışdı. Keşləri müdafiəçilər topu qarşıladılar. Kimdir bu? Sadiq rəqibini aldatmağa çalışır. Gözəl də keçdi, ona qarşı qayda pozulur. Hələ ki hesab açılmıyor, buna baxmayaraq çox maraqlı qarşılaşma izləyir, qarşılıqlı hücumlar var. İndi İzzət topu sola çəkdi, indi qapıya zərbə indirə bilərmi? Zərbə indirir və top qapının üstündən keçir. İzzətin zərbəsi bir qədər dəqiq alınmır. Qapıdan zərbə, Raul qapıdan zərbə. Raul Əhmədzadə bir qədər irəl çıxıb, irəliyə doğru ötürmə, Cavanşir Ravili ötürdü. Ravil indi, yox qapçı, irəli çıxaraq topu ələ keçirir. Maraqlıdır, bu hücum qolla nəticələnsəydi, Raul Əhmədzadə də bu qolda iştirak etmiş olacaqdı. İrəliyə Cavanşir Mehdili cərmə zərbəsindən top oynağa daxil edəcək, yox içəriyə doğru ötürmə, heç kimə dəymədi, qapçı Elvin Babayev topu ələ keçirdi, Tovuz Turan növbəti
Sənan Əskərov A atışını yerinə yetirəcək. Kimi ötürür? Ötürməsi dəqiq alınmadı. Top yenidən itirildi. Yenidən İftixar tək başına pressing təqdim etdi. Müdafiəçi Kobud səhvi yol verdi. İftixar nə edəcək içəriyə? İçəriyə baxdı, ötürməsi, ötürmə! Top heç kimə çatmır. Müdafiəçi dabanı ilə qapıçıya ötürür. Elvin Babayev topu hələ qüvvətli zərbə ilə irəli vurdu. Topun hücumu başlaya bilərmi? Yox. Keçiləri müdafiəçi topu uzaqlaşdırır. Qeyri dəqiq ötürmə, Turanlı futbolçular indi Səməd rəqibdən topu atdı önünə, İftixardadır İftixar, yenidən Səmədə qaytardı, sağında solunda topuzlu futbolçu var, nə edəcək içəriyə də Ömər topu toxunmadı, qapıya zərbə indirilir və qol! Keşlə hesabı açır, Cavanşir Mehdili adını tabloya yazdırır, gözəl qol alındı, gözəl qurulmuş hücumdur, indi episodun təkrarını izləsək çox gözəl olar, baxırıq İftixar gözəl ötürdü Səməd. Müdafiəçilərdən necə yayındı? Ötürmə Ömərə top toxunmadı. Bəlkə də Ömərə toxunsaydı hesab açılmayacaqdı. Beləliklə ümid edək ki, qolların davamı gələcək. Hər iki komandanın ifasında maraqlı və bol qollu qarşılaşma görmək istəyirik. İndi Turan futbolçuları topu mərkəzdən oyuna daxil edir. Az öncə söhbətim yarımçıq qalmışdı. Turan ilk görüşdə 3-0 hesabı ilə qələbə qazanmışdı. İsmail İsmailov 12, İzzət Əliyevin vurduğu qolla futbolçular komandasının qələbəsində əsas pay sahibi olmuşdu. Turancılar topu keçilərin hücumu davam edir. Səməd Zallı məhsullar ötürmənin məlifidir. İndi Tovuz futbolçuları topu ələ keçirmişdilər. Dərhal da itirdilər. İndi Nihat sağ cinahladı. Kimi ötürdü? Ömər istiqamətində Ömər yenidən Nihat içəriyə baxdı. Turan futbolçuları yaxşı oynadılar. Hücum təhlükə soğuşduruldu. Amma buna baxmayaraq keçilər yox. Yenidən qarşılıqlı top itkilər var. Turan futbolçuları bir türlü öz meydanlarından çıxa bilmirlər. Keçilərin möhtəşəm pressingi var. İndi 8 nömrəli futbolçu Eşkin topu uzaqlaşdırmaq istəyirdi. Topu itirdilər. İndi qapıçıya qədər gəlib çatdı. Raul Əhmədzadə. Meydan sahibləri küncüdən top oyna daxil içəriyə. Yox, ev tapışırığı. Keçilərlər ev tapışırığı yeri yetirildi içəriyə. Baxdı. Yox, keçilərlər istəyinə çata bilmirlər. İndi topu susturan da əks uzuma çıxa bilmir. Yenidən keçilər futbolçulara topu altdan meydanı. İzzət Əliyev deyəsən görüşü davam etdirə bilmir. Ayağında nəsə problem var. Səhv etməmsə az öncə keçiləri futbolçu da toqquşmuşdu. İndi hakim bunu nəzərə alaraq oyunu saxlayır. İndi oyunçu dəyişikliyi baş verməlidir. Kim meydançaya daxil olur? Səhv etməmsə Elnardır bu, bəli. Elnar İsmailov İzzətin yerinə meydançaya daxil olur. İndi Elvin Babayev qapı zərbəsi ilə top oyuna daxil edir. Əli Quliyev istiqamətində keçilərlər gəldə pressing təqdim edirlər. O, İftixar rəqibinə qarşı çobulurdu, amma hakimə etiraz edir ki, mən heç nə etməmişəm, hakim buna görə İftixara sarı vərəqə də göstərə bilər. Sərt şəkildə etiraz edir. Qapçı yenidən oyundadır. Rüstəm Əlizadə istiqamətində. Rüstəm kimə baxdı? Sola ötürmək istəyirdi, amma irəliyə doğru ötürməyə qərar verdi. Tovuzlar imkan vermirlər. İndi əksizuma çıxma ola bilərmi? Yox, alınmadı. Qapıdan zərbə təyin olunacaq. Elvin Babayev Nihat Məmmədov out atışını yerinə yetirir. Kobud oyun, hakim görüşü dayandırır. Cərmə zərbəsi təyin olunmalıdır. İndi hakim sarı vərəqə göstərəcəkmi? Yox. Deyəsən futbolçuya yəqin ki, birbaşa qapıya zərbə olmayacaq, içəriyə doğru ötürmə. Keçilərin hündürboy müdafiəçiləri də içəridədir, amma hücum yarımçıq qaldı. Tovuz futbolçuları topu uzaqlaşdırırlar. İndi keçilər yenidən hücum qurmağa cəhd göstərir, amma qeyri dəqiq ötürmə qapıçıya qədər. Sənan Ağutdan top oyuna daxil edəcək. Tovuzun növbəti hücumu bərabərlik cəhdləri davam edir. Ümid edək ki, İndi yenidən out atışını Sənan Əskərov yerinə yetirəcək. İçəridə Tovuz futbolçuları çoxalıblar. İndi müdafiəçi Rüfət Rüstəm yaxşı oynadı. Out yox, imkan vermədilər. Pressing təqdim edirlər keçiləri futbolçular.
Hörmətli futbol azarkeşləri, bildiyiniz kimi Gol TV kanalının əsas məqsədi uşaq futboluna dəstək göstərməkdir. Uşaq futbolunu diqqətdə saxlamaqdır. Əgər siz də Gol TV kanalına dəstək olmaq istəyirsinizsə, daha çox liqaların, daha çox oyunların işıqlandırılmasını istəyirsinizsə, kanala abunə olaraq, videonu bəyənərək və sonda oyun haqqında fikirlərinizi şərh bölməsinə yazaraq dəstək ola bilərsiniz. Videonu paylaşmağı da unutmayın. İndi hakim görüşü saxlayır. Turanın baş məşqçi köməkçisi Seymur Tağıyev hakimə sərt şəkildə itiraz edir. İndi hakim ona yaxınlaşır. Yəqin ki, xəbərdarlıq göstərəcək. Belə də olur, hakim əlini cibinə atmır. Yəqin ki, bu episod bir daha təkrarlanarsa, hakim artıq sarı vərəqəni Seymur Tağıyevə göstərəcək. Sadəcə Rasim Əliyevin köməkçisi Seymur Tağıyev baş hakimdən keçiləri futbolçuya da indi içəriyə doğru ötürmə. İsmail yox. Dəqiq alınmadı. Qapıdan zərbə. Raul Əhmədzadə topu oyuna daxil edəcək. Keçiləri futbolçular tələsmirlər. Bu görüşə qədər Tovuzlular 4 dəfə Bakıya səfər ediblər. Onların birində qələbə qazanıb, üçündə məğlub olublar. İlk turda Sabaha 2-0 məğlubiyyət, 5-ci turda Zirəyə 4-3 məğlubiyyət, 7-ci turda Neftçiyə 4-1 hesablı məğlubiyyət. Yalnız 3-cü turda Neftçi İdman klubunu Lökbatan Olimpiya İdman kompleksində 1-2 hesabı ilə məğlubiyyətə uğratmağı bacarmışdılar. Nikeşləri futbolçular yeni hücum axtarışında Nihat Məmmədov sürətlə topa çatır. Topu da qazanır indi qapıdan. Turan növbəti hücumunu reallaşdırmağa çalışır. Ötürmə dəqiq qalmadı. Nikeşlərlər topu oğurladılar. Sürətli əks hücum açmaq olar. Sağlan Ömər Bayramlı irəliyir. İçəriyə baxdı. İçəriyə doğru ötürmə. Ötürmə alınmadı. Yox, qapçı topu bir qədər qarşılıqlı yaranmışdı. Qapçı Elvin Babay hər şeyi düzgün qiymətləndirərək topu hərəkət. Askerana'da külək öz gücünü göstərməyə devam edir. Arena'da yağış var, külək var, gol da var, hər şey var. İndi Nihat Məmmədov sağ cinahda topu qəbul içəriyə doğrudur. Kim var orada? İftihar İbrahimov zərbə və gol! Top qapıdan keçir. Gözü ötürmə keçlərlər. İkinci topu Turanın qapısına vururlar. Təkrar bizə bir daha təqdim olunsa çox gözəl olar. Baxın, zərgər dəqiqliyi buna deyərlər. Nihat səliqəli şəkildə iftixara tördü. İftixar da səliqəli şəkildə topu qapıya göndərir. Elvin üçün çətin olur bu topu qaytarmaq. İndi görürsünüz, keçlərlər növbəti qol vururlar. Turan futbolçuları buna nə ilə cavab verəcəklər? Çox maraqlıdır. Hələ kifayət qədər vaxt var, həvəsdən düşmək lazım deyil. Ümid edək ki, Turan futbolçuları fərqi azaldaraq daha sonra bərabərlik qolunu vura biləcəklər. Bizə nə lazımdır? Bizə qol lazımdır. Qol TV kanalının bəzəyi gözəl qollar və bol qollu qarşılaşmalardır. Meydanda hər iki komandanın heyətində kifayət qədər yaxşı futbolçular var. Ümid edək ki, onlar yaxın illərdə, elə bu illərdə də niyə olmasın, klubların əsas komandasının heyətinə cəlb olunsun. Oradan da milli komandaya gedən yollar açılsın. Niyə də yox, çox fiziki cəhətdən güclü futbolçular var. Onların adlarını növbəti videolarda səsləndirir. Tovuzlular topu itirirlər. Nihat bir dəqiqələrə komandanın heyətində ən fəal futbolçuların bir sol cinaha ötürmə. İndi qapçı, yox qapçılar çıxmır. Zərbə istədiyi kimi alınmadı. Keçiləri futbolçular bir qədər. Keçilə növbəti qol axtarışındadır. Hücumların sayını artırmağa davam edirlər. Ömər topa çata biləcəkmi? Yox, Tovuzlu futbolçular buna imkan vermirlər. Altdan keçilərlər. Amma hakim görüşü dayandırdı. Nə baş verdi burada? Tovuzlu futbolçu hakimin qərarına etiraz bildirir. Hakim bildirdi ki, bildirmək istəyir ki, yəni mənim qərarım daha vacibdir. Yəni burada söz sahibi mənəm. Alt atışını keçilərlər yerinə yetirirlər. Yenidən Nihat içəriyə baxdı. Qapçıya qədər top gəlib çatdı. Qapçı indi topu qüvvət. Keçilərin baş məşqçisi Xəyal Mustafayev kənardan futbolçularına öz göstərişlərini verir. Özü də vaxtı ilə Tovuz Turanın formasını giyib. Keçilərə futbolçular topu itirdilər. İndi out atışını Nihat Məmmədov yerinə yetirəcək. 2 nömrəli futbolçu outdan topu oyuna daxil edir. Qayda pozuntusu qeydə alınmadı. Turandan meydanı tərk etdi. Yenidən Nihat Məmmədov. Deyəsən, out atışını düzgün etmədiyi üçün out əldəşir. Futbolçular arasında mübahisə yaşandı. Amma hər şey yoluna qoyuldu. Tovuzlular out atışını yerinə yetirdi. İndi futbolçular topu öz meydançalarından çıxara bilmirlər. İndi gözəl ötürmə Səməd
Qəşəng götürmək etdi indi. Yox, digər qapı ilə toqquşmuşdu. Az öncə söhbətim yarımçıq qalmışdı. Meydanda kifayət qədər güclü futbolçular var. Onlar nəyə görə də milli komandamızın və yaxud da öz əsas komandaların heyətinə cəlb olunmasınlar. Hətta 14 yaşına çatmamış futbolçular belə vaxtilə Azərbaycan çempionatında çıxış ediblər. Bunlar Rahid Əmirquliyev, Vüqar Nadirov və vaxtilə Tovuzranın formasını giymiş Aramal Hüseynovun da adı var. Hətta 17 yaşına çatmamış futbolçular da Azərbaycan çempion, üzr istəyirəm, əsas milli komandanın heyətində debüt ediblər. Bunlar Araz Abdullayev, Vüqar Nadirov və Vaqif Cavadovdur. 18 yaşında isə Zahar Tağzadə və Rəşad Sadılov Azərbaycan çempionatında ilk rəsmi oyunlarını keçiriblər. Meydanda olan hər bir futbolçuya uğurlar arzu edirik. Ümid edirik ki, ölkəmizi tək ölkəmizdə yox, xarici ölkələrdə də layiqincə təmsil edəcəklər. Turnir cədvəlinə nəzər salsaq, Səbailin şərəksiz lideri olduğunu görürük. Komandanın aktivində 34 xal var. Keçirdiyi 13 görüşün 11-də qələbə qazanıblar. Bir heç isə bir dəfə də məğlubiyyət acısı tadıblar. Keçlə isə 4-cü pillədə qərarlaşıb 22 xalla. Onlar da 7 qələbə qazanıblar, bir heçəsə 5 dəfə də məğlub olublar. Bu haqda daha sonra məlumat verəcəm. Tovuz Turan isə 10-cu pillədə qərarlaşıb, onların aktivində 15 xalı var. 4 qələbə, 3 heçəsə 6 dəfə də məğlub olublar. Bu məğlubiyyətlərin 4-ü komandanın səfər oyunlarına qismət olub. Səfər oyunları deyərkən 4 dəfə Bakıda məğlub olublar. 12-ci turda Qəbələ İdman klubuna da 4-0 hesablı məğlubiyyətləri var. Tovuzlar növbəti hücumu boşa verdilər. İndi keçlər sürətli əks hücuma çıxa bilərdi. Lakin komandanın kapitanı Əli Quliyev uzaqlaşdırır. Keçlərlər indi müdafiə olunurlar. Gözəl ötürmə, eşkinin qəşəng ötürməsi, içəriyə doğru ötürmə. Sənan idi ötürməni verən qeyri dəqiq zərbə alındı. Futbolçu bir qədər tərəsdi. Rüstəm Əlizadə indi içəriyə, irəliyə doğru ötürmə edir. Keçlərlər hücumunu davam etdirirlər. İftixar içəriyə baxdı, ötürməsini verir. Qapıya, yox, müdafiə səhvi yox, qapıya zərbə. Top hara getdi? Top yola çıxdı, maşınlar hərəkət edən istiqamətə. Tovuz Turan ilk görüşdə Neftçiyə öz meydanında, elə bu meydanda 2-1 hesabı ilə qələbə qazandı. İkinci turda Tovuz Turana 3-0 hesabı ilə məğlub oldu. Üçüncü turda İskəndər Cavadov Bakı Futbol Akademiyasını 6 cavabsız qolla məğlub etdi. Dördüncü turda Kəpəzə səfərdə 3-1 hesablı məğlubiyyət. Beşinci turda Zaqatalanı 6-0 hesabı ilə məğlub etdi. Altıncı turda Qəbələyə 5 top fərqi ilə məğlub oldu. 5-0. Yedinci turda Qarabağın qapısından 5 cavabsız top keçirdi. Elə bu meydanda 8-ci turda Sabahı məğlubiyyətə uğrada bilmədi. 1-2 hesabı ilə məğlub oldu. 9-cu turda isə komanda istirahat elədi. 10-cu turda Neftçi İdman klubu ilə bu meydanda bir-birlik bərabərə qaldı. 11-ci turda Səbailə turnir cədvəlinin liderindir. Keçlərin hücumu qapçı. 11-ci turda çempionatın lideri Səbailə 4 cavabsız qolla məğlub oldu. Səfərdə 12-ci turda Zirənin qapısından 5 cavabsız top keçirilir. 13-cü turda isə səfərdə Sumqayıtda 1-2 hesabı ilə qələbə qazanıb. Beləliklə ilk dövrə bitdi. İkinci dövrədə isə cəmi ilk görüş keçirildi. Neftçi Peşəkar Futbol Klubuna 2-1 hesabı ilə məğlub oldu səfər meydançasında. Keçlərin 2-0 üstünlüyü davam edir. Qolları xatırlayaq. Cavanşir Mehdili hesabı açmışdı. Səməd Zallının ötürməsini dəqiq tamamlamışdı. İkinci qol isə Nihat Məmmədovun gözəl ötürməsini İftixar İbrahimov gözəl tamamlamışdı. Hələ ki keçlərin 2-0 üstünlüyü davam edir. Artıq ilk hissənin sonuncu dəqiqəsi gedir. Hakim hər an futbolçuları fasiləyə göndərə bilər. Və belə də olur. Hakim ilk hissənin bitdiyi fiti səsləndirir. Qısa fasilədən sonra yenidən birlikdəyik. Thank you.
Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Gol TV kanalı sizlərə Keşlə Turan Tovuz görüşünün ikinci hissəsini təqdim edir. Keşlərlər mərkəzdən top oyuna daxil etdilər. Qapçı Raulə qədər top gəlib çatdı. Raul qüvvətli zərbə ilə irəli vurur. Buna baxmayaraq Tovuzlu futbolçular topu ələ keçirlər. Yox, içəriyə doğru ötürmə baş tutmadı. Amma futbolçu çox çalışır topu almaq üçün. Keşləri müdafiəçilər topu uzaqlaşdırırlar. İndi Tovuz Turan növbəti hücumuna başlaya bilər. Yarımçı qaldı. Keşlərlər indi gözəl oynayırlar. Bütün mövqeyləri, sanki bütün mövqeylərdə top uğrunda indi İftixar gözəl dabayla yaxşı oynadı. 5 nömrəli futbolçu Rüfətdən də gözəl hərəkət outdan top meydana tərk edir. Tovuzlar bir qədər tələsirlər outdan top oyuna daxil olan 7 nömrəli futbolçu Turan out atışını yerinə yetirir. Tələsirlər komanda 2-0 hesabı ilə geridədir. Nə edəcəklər? İndi keşlərlər topu uzaqlaşdırırlar. Buna baxmayaraq Tovuzun hücumu davam edir. Şahin Şirinov outdan topu oyuna daxil edir. İrəliyə doğru sürmək keşlərlər yenə topu uzaqlaşdırırlar. İndi Sənan içəriyə doğru sürmək keşlərlər yenə uzaqlaşdırırlar. Qarşılıqlı top itkiləri var. İndi qayda pozuldu. Hakim görüşü saxladı. Təhlükəli yerdən cərimə zərbəsi təyin olunacaq. İslam Məmmədovun fikrinə görə orada qayda pozuntusu var idi. Turan futbolçuları cərimə zərbəsindən topu oyuna daxil edəcəklər. Topun gerisində 2 futbolçu dayanıb. Bunlar 9 nömrəli Sadiq Şəfiyev və 16 nömrəli İsmail Əmrahovdur. Raul 4 nəfərdən ibarət canlı sərt qurur. İndi hakim içərisini verir. İcazəsini verir, içəriyə doğru ötürməmi, yoxsa qapıya zərbə indirilir, top toru çöldən silkəliyir, küncdən zərbə təyin olunca Tovuz futbolçuları tələsirlər. Təkrara baxırıq, Sadiq qapıya zərbə indirmək qərarını verdi, əslində fikir də yaxşı idi, küncdən zərbə indi görəsən nə ilə indi yan xədəkin bilir ki, top düzgün oyuna daxil edilməlidir, içəriyə doğru ötürmə edilir, keçləri yox, qapıçıya qədər. Gəlib çatdı, bir qədər də qapıcı orada vaxt edir, indi topu ələ keçir qüvvətli zərbə ilə. Əgər keçlər bu görüşdə qələbə qazanarsa, turnir cədvəlində dəyişiklik baş verməyəcək, çünki 3-cü pildə Neftçi Peşəkar Futbol Klubunun 26 xalı var. Keçlər bu qələbə sayəsində xallarını 25-ə çatdıracaq ki, növbəti turlar üçün gözəl şansdır ki, 3-cü pilləni ələ keçirsin. Qəbələnin 30 xalı var, qeyd edir. Artıq yağış sulu qara çevrilib, ara sıra biz qarın da yağdığını görürük. Hələ ki, qol yağışı baş verməyib, hələ ki, görüşdə 2 qol vurulub. İndi Tovuzlu futbolçu yerdə qaldı, hakim görüşü. Əgər Turan futbolçuları cərimə zərbəsindən qapıya yol taparlarsa, bizi həqiqətən çox maraqlı və gərgin qarşılaşma gözləyəcək. Yəqin ki, birbaşa qapıya zərbə olacaq, zərbə indirilir, o qədər də qüvvətli olmayan zərbə. Qeyd etdiyimiz kimi Tovuz Turanın 15 xalı var. 4 qələbəni kimlər üzərində qazanıb? İlk turda keçlərin elə bu rəqibini 3 cavabsız qolla məğlub etmişdi. Bunu reportajın əvvəlində nəzərinizə çatdırmışıq. 3-cü turda Neftçi İdman Klubunu Bakıda məğlub eləmişdi. İndi keçlərlər səhvi yol verirlər. İndi Fərid Cəfərov iti bucaq altından qapıya zərbə edilməyə qərar verdi, amma zərbəsi dəqiq qalıb. Keşlərlər növbəti hücuma çalışırlar. Cavanşir soldan sağa çəkdi, qapıya zərbə alamadı. İndi əks hücuma çıxmaq olar. Tovuzlu futbolçular topu irəli vurmalıdır. Eşkin irəliyə doğru ötürmə, amma əks hücuma alınmır. Tovuz müdafiəsi yaxşı oynayırlar. Qapıçıya qədər gəlib çatdı. Raul səhvi yol vermir. İrəliyə doğru ötürmə. İrəlidə kim var? Cavanşir topu aldı. İkili mübarizə indi qapıçıya doğru ötürmə. Qapıçı əlinə götürdü. Bəli, qaydalarda ələ götürmək olmaz. Hakim də buna işarə verdi. Qapçı səhvi oldu. Gözəl topun qarşısını kəsdi. Cavanşir hər şeyi düzgün qiymətləndirmişdi. Komandanın 5 nömrəli futbolçu Şahin Şirinov bəlkə də 3-cü topun qapıdan keçməsinə mane oldu. Gözəl oynadı hər iki futbolçuya. Afərin. Təkrara baxırıq. İsmail qapçıya ötürmə etdi. Qapçı əlinə götürməli deyildi, amma yəqin ki səhv etdi. Amma görünür, öz səhvini başa düşdü. Cərimə zərbəsinin kim yerinə yetirəcək? İçəridə oldu. İndi
Çox maraqlı episoddur. 12 nömrəli İftixarın zərbəsi qapçı yaxşı oyun təkrar zərbə müdafiə topun qapıdan keçməsinə imkan vermir. Tovuz Turanın keçirdiyi 14 turun nəticələrlə tanış olaq. Komanda ilk turda qeyd etdiyimiz kimi sabaha 2-0 məğlub oldu. İkinci turda Turan keçiləni məğlub etdi 3-0. Üçüncü turda Neftçi İdman klubu 1-2 Turan qələbə qazandı. 4-də Turan öz meydanında Səbailə 1-2 hesabı ilə məğlub oldu. 5-ci turda Zirə 4-3 qələbə qazandı. Bol qollu qarşılaşma baş tutmuşdu. 6-cı turda Turan Sumqayıt ilə evdə 1-1 bərabərə qaldı. İndi qapçı bir qədər vaxt dirir, topu ələ götürür. 7-ci turda Neftçi Peşəkar futbol klubu Turanı 4-1 məğlub etdi. 8-ci turda Tovuzlar istirahat etdi. 9-cu turda Turan İskəndər Cavadov Bakı Futbol Akademiyasını 4-1 məğlub etdi. 10-cu turda Kəpəz ilə bərabərə qaldı 1-1. Oyun Kəpəzin meydançasında keçirilmişdi. Turanın hücumu dəqiq qalınmır. Qapıya zərbə, qeyri dəqiq zərbə alındı. 11-ci turda Turan Zaqatalanı 3-1 hesab ilə məğlub etdi. Devam edirik. 12-ci turda Qəbələ İdman klubu Turanı öz meydanında 4 cavabsız qolla məğlub elədi. 13-cü turda Turan evdə daha bir məhsulda görüşünü keçirdi. Qarabağ ilə 3-3. Sonuncu turda 2-ci dövrənin ilk oyununda Turan öz meydanı sabaha məğlub oldu. İndi sağ cinahdan hücum Fəriddədir. Top Fərid 2 rəqimin əhatəsindən sıyrıla bilmir. Keçlərlər topu ondan alırlar. Buna baxmayaraq Tovuz yenidən topu itirir. Yenidən topu qazanır. Yenidən topu itirir. Altdan keçlərlər alt atışını yerinə yetəcək. Tovuz Turanın əvəzedici baş məşqçisi Seymur Tağıyev kənardan futbolçularına öz göstərişlərini verir. İndi 5 nömrəli futbolçu Fərid Rüfət Zülfüqarlı alt atışını yerinə yetirəcək. İrəlidə kim var? Tovuzlular topu. Elvin Babayev komandanın kapitanı, eyni zamanda qapçısı topu irəli vurur. Fərid istiqamətinə. Fərid Tovuzun heyətində bir qədər fəallıq göstərməyə çalışır, amma hələ ki heç nəyə nail ola bilməyib, keşlə üstünlüyünü davam etdirir. Tovuzlar topa nəzarət edən tərəf olurdu, amma indi keşlərlə topu oğurladılar. Sağ cinahdan sürətli əksum qıla bilər, qapıya zərbə, özü zərbə indirmək qərarına gəldi, qeyri dəqiq alındı. Hörmətli futbol azarkeşləri, bir daha sizin nəzərinizə çatdırım ki, Qoltubi kanalına dəstək olmaq üçün kanala abunə olub, videonu bəyənib və oyun haqqında öz fikirlərinizi şərh bölməsinə yazmaqla dəstək ola bilərsiniz. İndi Tovuzlar hücum qurmağa cəhd göstərirlər. Bu dəfə də onların hücumu yarımçıq qalır. Keçlərlər topu rəqibdən alırlar. Out. Beləliklə 15-ci tura qədər qeyd etdiyimiz kimi turin cədvəlinin lideri Səbaildir. 34 xalı var. Səbailin sabah Asko Arena'da Sumqayıtlə görüşü var. Yəqin ki, həmin görüş də Gol TV kanalı vasitəsilə sizlərə təqdim olunacaq. İkinci pillədə Qəbələ İdman klubu gedir. Onun aktivində 30 qapıya zərbə dəqiq alınmadı. Artıq yağış sürətlənməyə davam edir. Bunu ekrana baxdıqda da görmək mümkündür. Keçlərlər topu itirirlər, yenidən qazanırlar. Meydan mərkəzində qarşılıqlı top itkiləri var. Ooo, indi keçləri futbolçuya qarşı kobud oyun var. Hakim indi baş məşqçiyə yaxınlaşır. Seymur Tağıyev sarı vərəqə ilə cəzalandırılır. Hakimin qərarına etiraz bildirir. İlk hissədə də hakim ona xəbərdarlıq etmişdi. Bu dəfə isə rəsmi xəbərdarlıq edir. Sarı vərəqə. Geridə qalan dəqiqələrdə Seymur Tağıyev daha diqqətli olmalıdır. Çünki ikinci sarı vərəqəni alarsa onu kim əvəz edəcək? Çox maraqlı. Sual içəriyə doğrultuna qapçı irəli çıxaraq topu ələ keçirir. Keçlərlər hələ ki üstünlüklərini davam etdirirlər. Tovuz Turan indi Fərid istiqamətinə, Fərid sağ cinahdan topu meydanın mərkəzinə doğru daşımaq istəyir. İstəyinə nail olur. Cərmə meydançasına doğru ötürmə alınmadı. Keçlərlər indi əks zuma çıxa bilərlər. Komandanın kapitanı Edgar Adilxanov topu itirdi. Keçlərlər, özür istəyirəm, Tovuz yenidən hücumdadır. İçəriyə doğru ötürmə. Fərid bu dəfə də keçlərlər yaxşı oynayır, amma
Tulanın hücumları devam edir. Keşlerler yenə topu müdafiədən çıxardılar. Qarşılıqlı top itkiləri var. Yenidən Tovuzlular hücuma cəhd göstərirlər. Keşlerler sağ cinahdan gəlirlər. Kim var? Yağış sürətini artırıb. Keşli də hücumlarının sayını artırmaqda devam edir. İçəriyə doğru ötürmə. Tovuzlu müdafiəçi topu yaxşı uzaqlaşdıra bilmir. Edgar topu itirdi. Tovuzlar yenidən topu ələ keçirdilər. Komandanın ən fəal futbolçusu Fərid də artıq komandasına kömək edə bilmir. Bir qədər qarşılıqlıq yarandı. Ötürmə bir qədər qarşılıq yarandı. İndi top qapıya zərbə və top qapıdan keçir. Ravid İbadullayevin qarşısına düşdü. Ötürməni Ömər Bayramlı etmişdi ona. Maraqlıq olalındı. Artıq Tovuz Turan futbolçularında yorğunluq hiss olunur. Yəqin bu qoldan sonra onlar bir qədər ruh düşkünlüyü yaşayacaklar. Çünkü 3 topluq fərqi özü də səfər meydanında aradan kaldırmak bir qədər çətin olacaq. Tovuzlular növbət dəfə mərkəzdən topu oyuna daxil etdilər. Tovuz Futbol Məktəbi uzun illərdir Azərbaycan futboluna futbolçu bəxş etməkdə devam edir. Ümid edirik ki, növbəti mövsüm Azərbaycan Premier Liqasında 10 komanda iştirak edəcək. Çempionata Premier Liqa vəsqə qazanan komandalardan biri də Tovuzun Turan komandası olacaq ki, bu meydanda indi yağış kameranın üzərinə düşdü. Meydanda olan futbolçular indi bu hücuma baxaq. Fərid söhbətimizə sonra devam edərək Tovuz Turan növbəti hücumunu qura bilər. İçəriyə doğru ötürmə. Az öncə cümləmi tamamlaya bilmədim. Əgərləri növbəti mövsüm Turan Premier Liqaya vəsqə qazanarsa meydanda olan Tovuzlu futbolçuların da qapısı açılacaq. Beləliklə artıq Turan Premier Liqaya vəsqə qazandığından Turanın ikinci komandası birinci divizyonda mübarizəyə başlayaq. İndi keşlərlər hücum qurmağa çalışırdı. Altdan top meydanı tərk elədi. Keşlərlər topu oyuna daxil etdi. Beləliklə meydanda olan futbolçular da Tovuz 2'nin heyətində çıxış edəcəklər. Bu onlar üçün əlavə stimul olacaq ki Turanın əsas komandasının heyətinə cəlb olur. Keşlərin növbəti hücumu içəriyə doğrultumu Ravidin zərbəsi bu dəfə də dəqiqə alınmadı. Qapıdan az zararlı keçdi. Dediyim sözlər elə keşlər futbolçularına da aiddir. Artıq bunların da zamanı yetişdi ki keşlənin əsas komandasına və yaxud da keşlənin əvəz edici komandasına cəlb olsun da beləliklə elə keşlənin heyətində dəyişiklik olunur. Komandanın ən aparıcı futbolçularından biri İftixar İbrahimov meydanı tərk edir. Onun bir qolu var. İkinci qolu Tovuz Turanın qapısından keçirmişdi. Komanda yoldaşları da onu alqışlarla yola salırlar. Onu isə 6 nömrəli futbolçu əvəzləyəcək. Tovuz out atışını yerinə yetirəcək. Ən azı bir gol Turana lazımdır ki komanda bir qədər ümidlənsin. Qapçıya qədər gəlib çatır. İrəlidə pressing təqdim edirlər. Bir qədər ötürmə səliqəsiz edilsə də keşlə futbolçuları topu itirmədilər. İndi qayda keşlərin heyətində növbəti dəyişikliklər baş verir. Artıq komandanın baş məşqçisi Xəyal Mustafayev oynamayan futbolçuları da meydana daxil etmək niyyətindədir. Çünki artıq böyük ölçüdə qələbəni qazanıb, işin öhdəsindən layiqincə gəlib. Qeyd edim ki, Xəyal Mustafayevdən söhbət düşmüşkən 41 yaşlı mütəxəssis vaxtı ilə futbolçu karyerasında MOİK, Kəpəz, Xəzər Universiteti, Gəncə, elə Tovuz Turan, Olimpik Bakı, Inter Bakı kimi klubların şərəfini qoruyub. Keşlər futbol sevərlərin diqqətinə çatdırım ki, artıq qış fasiləsi dönəmində keşlərin heyətində bir sıra dəyişikliklər baş verir. Komandaya gələnlər və gedənlər olub, onlarla sizi tanış edim. Burada qayda pozuntusu qeydə aldı. Onlarla sizi tanış edim. Fəhmin Muradbəyli Neftçidən icarə əsasında komandaya gəlib. Bir də Franco Flores. Komanda hələ ki, iki transferlə kifayətlənib. Elə keşlərdən gedən bir sıra futbolçular da var. Bunlar Anatoli Abank, Birləşmiş Ərəb Əmirliyinə getdi. John Kamara, Omar Qudiyabi və Nicat Qurbanovla yollar ayrıldı. Azər Səlahlı Neftçiyə transfer olundu. İndi keşlərin heyətində qapıcı dəyişikliyi baş verəcək. Raul Əhmədzadə meydana tərk edir. Komandanın bir nömrəsi oyuna daxil olacaq.
Çempiyonatın bombardilərlə tanış olaq Ramiz Muradov izlənin heyətində 15 gol vurub. Digər 15 golu isə keçilən futbolçusu Elşən Həsənov vurub. İndi top uzaqlaşdırılır. Keçilə növbəti hücumuna başlaya bilər. Hücuma baxaq, sonra söhbətimizə davam edərik. Əhməd Əhmədov topa çatır, içəriyə doğru türmək. İçəridə kim var? Kənan boş mövqe, sol ayağı ilə qapıya zərb indirir və top qapıdan keçir. Gözəl gol alındı. Kənan Səfiyev komandanın 4-cü golunu vurur. Gözəl hücum idi. Həqiqətən baxmağa dəyər, baxımlı hücum alındı. Meydana sonradan daxil olan 11 nömrəli İncad Abdullayev gözəl ötürmə etdi. Əhmədov istiqamətinə. Əhməd də Kənanı gördü. Kənan boş dayanmışdı. Turan müdafiəçiləri onu boş buraxmışdı. Müdafiəçilərin gözündən yayındı. Qapçılar üzrə məşqçi Toğrul Əhmədov da onu təbrik edir. Qeyd edim ki, komandanın 6 nömrəli futbolçusu görüşdə vurulan 4-cü qolun müəllifi Kənan Səfiyev meydana sonradan daxil olmuşdu. Həqiqətən baxın, boş mövqədə dayanmışdı. Topu rahat qəbul etdi, sol ayağına çəkdi və gözəl də qola imza atdı. Beləliklə Tovuz futbolçuları 4-cü dəfə meydanın mərkəzinə dəvət olundular. Yəqin ki, onlar da artıq görüşün tez başa çatmasını gözləyirlər. Artıq keçlərin bu qələbəni əldən verəcəyi elə də inandırıcı görünmür. Komandanın xalların sayına, xalların üstünə 3 xal da gəlirik. Turun cədvəlində hələ ki vəziyyət belə olur. 1-də Sabahil 34 xal var, 2-də Qəbələ 30 xal, 3-də Neftçi 26, 4-də Keçlə artıq 25-ci xalını qazanmağa yaxındır. Yəqin elə 25-ci xalını qazanacaq da. 15-ci turda bu görüşlə yanaşı 5 görüş də keçirilir. Bunlar daha doğrusu keçirəcək. Sabah Sumqayıt, üzr istəyirəm. Sabahil Sumqayıt bildiyiniz kimi sabah başlayacaq. İndi növbəti hücum qurmağa çalışırdı Keçlə futbolçuları, amma alınmır. Turan müdafiəsi buna imkan vermir. Neftçi İdman klubu Neftçi Peşəkar futbol klubunu qəbul edir. Sabah İskəndər Cavadov Bakı Futbol Akademiyası, Qarabağ Kəpəz və Qəbələ İdman klubu Zəqətələ görüşləri 15-ci turda keçiriləcək. Deməli, Keçlərin heyətində 2 dəyişiklik olunur. Meydana Etibar Rüstəm Zadə və 16 nömrəli futbolçu Raci Dünya Maliyev daxil olur. Ümid edək ki, bütün futbolçular meydanda öz oyunlarını göstərə biləcəklər. Mən qeyd edim ki, Tovuz Turan növbəti oyununu Neftçi İdman klubuna qarşı keçirəcək. Keçlər isə Bakıda İskəndər Cavadov Bakı Futbol Akademiyasını qəbul edəcək. Maraq üçün qeyd edim ki, İskəndər Cavadov Bakı Futbol Akademiyası sonuncu pillədə qərarlaşır. 13-cü yerdə komandanın bir xalı var. Təəssüf, yəni o cür komanda sonuncu pillədə qərarlaşır. Hörmətli futbol azarı keçləri, deməli indi keçlə hücumu yarımçıq qaldı. Ümid edək ki, bu görüşə baxan hər kəs Gol TV kanalının inkişafına dəstək olacaq. İndi keçlərin növbəti hücumu kim idi bu? Ravil cərimə meydançasından daxil olmaq istəyirdi, yerdə qaldı. İndi hakim cərimə zərbəsi təyin etdi. Cavanşir Mehdili topun gerisində dayanıb, yəqin ki, birbaşa qapıya zərbə indirəcək. Buradan elə görsənir, hakim hələ icazəsini verməyib. Beləliklə, qapıya zərbə müdafiəçinin qoluna mı dəydi, amma hakim davam dedi. Top altdan meydana tərk edir. Yağış artıq öz sözünü, yağış da öz sözünü deməyə davam edir. Görüşün sonlarına yaxınlaşırıq. Xatırladım ki, ilk turda Tovuz Turan keçləni Tovuz şəhər stadionunda 3-0 hesabı ilə məğlubiyyətə uğratmışdı. İndi keçlərin növbəti hücumu. Qapçı ilə Çobuq Səfiyevlə birdi qapıya zərbə indirdi. Tubucaq altından öz zərbə indirmə qərarına gəldi. Amma təəssüf, bir qədər dəqiqlik çatdı. Hörmətli futbol azarı keçləri, qolları bir daha xatırlayaq. İlk hissədə keçlə 2-0 qələbə qazandı. Səməd Zallı ötürməsini Cavanşir Mehdili dəqiq tamamladı. İlk hissədə Nahid Məmmədov ötürmə etdi. İftixar İbrahimov dəqiq tamamladı. Beləliklə, ilk hissə bu hesabla başa çatdı. İkinci hissədə Ravid İbadullayev və Kənan Səfiyevin vurduğu qollarla keçlə üstünlüyünü artırır.
4-0 məhsullar ötürmələri alıcı olaraq Ömər Bayramlı və Əhməd Əhmədov verib. Görüşün son dəqiqələri gedir. Keşlənin növbəti hücumu, növbəti qol axtarışındadır. İndi içəriyə doğru ötürmə etdi Əhməd. Qarşılıqlı yanında qapıya zərbə, müdafiəçi topu qapı xəttindən çıxartdı. 5-ci qolun qapıdan keçməsinə imkan vermədi. Beləliklə, baş hakim İslam Məmmədov görüşü bitirir. Keşli futbolçuları Tovuz Turanı 4-0 hesabı ilə məğlub etdilər. Hörmətli futbol azarkeşlər, biz də reportajlarımızı burada bitiririk. Sizdən son olaraq GolTV kanalına dəstək olmağı xahiş edirəm. Sizinlə həm söhbət mən Heydər Əliyev idi. Gələn görüşlərə dək sağ olun, sağlam olun.